Efirlərdə az-az görsənən, show biznesə qalmaqalsız gələn, həm səsi ilə, həm də gözəlliyi ilə milyonları valeh edən, şəxsən mənim də gənclik illərindən pərəstiş etdiyim Rahidə Baxışova bizimlədir. 10 qat şovda! Necəsiz? Çox yaxşı. Çoxdandır. Sizi gördüm, çox yaxşı oldu. Minnətdarım. Amma sizi bizi yığışdıraq gərək. Yığışdıraq, məncə də yığışdıraq. Format onu sevmir. Başladıq. Necəsən, Rahidə? Başlayaq, çox yaxşıyam. Əlayam, əla. Maşallah olsun, maşallah. Bilmirəm, xəbərim var yoxsa yoxdur. Mən sənin pərəstişkarını olmuşam. Pərəstişkar deməzdim, fanat deyərdim. İndi pərəstişkar dediyin adamlar da eyni məkanda oturmuşam. Ayağa duranda, qapıdan çıxanda belə yaxınan mən sənin pərəstişkarım. Ay, sağ ol, elədir. Pərəstişkarlıq belə kompleks edir, amma mən o vaxtda sizi harada görsəydim, vallaha bilər, qışqırardım üçün ortasında. Ay, Allah, can. Rahidə, yəni. Nə xoşbəxt insanam mən. Vallaha billah, həqiqətən. O sən öyrətdin, sən mənə var idi. Mən nə sevirdim, nə bir şey. Sizə kimsə nəsə öyrətmişdirsə, siz də bizə nəsə öyrətməyə çalışdınız. Mən də öyrətdim də. Mən öyrənən vaxtlarım idi onda. Vurulmuşdum, hə, Allah haqqı olun. Həm mahniya, həm sizin gözəlliyinizə. Sağ ol, Fərdə, çox sağ ol. İndi də elə. Neçə illər... En rahidəsiz, mən biraz o da öyləm. Aydın məsələdir, mən də daha biraz... Həyatınızı yoğurdu. Hə, hə, ay, sağ ol. Amma təsir eləyir, amma yenə də biz formadayıq, yenə də mən rahidəyəm, sən Fərdəsan, yenə hərəmiz öz işimizdə, gücümüzdə. Hər yaşın öz gözəlliyi var. Ay, sağ ol. O çox önəmli bir şeydir. Çox önəmli bir şeydir. Müğənlərin çoxu Azərbaycan müğənlərinin mahnılarına, qulaq asıqlarını, boyunlarına almırlar da. Mən belə yəni öz repertuarım, bir də xarici. Sənin, ola bilər ki, məsəl üçün, insan olaraq xoşun gəlmir, amma var elə sənəslər çoxdur, yəni. 5 dəqiqə, 3 dəqiqə danışsan, adam yorulur. Amma oxumağından yorulmursan. Var Azərbaycan müğənlərinin səsinə qulaq asıqlarını? Əlbəttə Fərdə var. Mahnılarını dinlədiyim. Ümumiyyətlə, mən sənət yoldaşlarımın hamısına hörmətlə yanaşıram. Ən yaxın rəfiqən kimdir, varmı? Sənət aləmindən. Sənət aləmindən mən bacı qədər çox istədiyim xanımlardan biri Samiradır. Aa, Samira xanım. O da yoxdur efirlərdə. Nə yaxşı yadıma düşdü. Çox gözəl insan, çox gözəl sənətçidir. Çox keyfiyyətli musiqilər oxuyur. Çox, çox, çox. Bax, bizim ondan çox maraqlı söhbətlərimiz olur. Nə isə məsləhət alanda zəng edirəm Samira. Yəni, biz birimizdən çox yaxınıq. Qulaq asdığınız Samiradır təkcə? Samiradır. Mən, yox, yaxın dediniz ki, əlbəttə onu dinləyirəm də, yaxınam da onunla. Ümumiyyətlə, mən sənət yoldaşlarımın hamısını dinləyirəm, hamısına qulaq asıram. Əlbəttə, içlərində elələri var ki, deyim ki, bütün günü qulaq asıram. Yox, belə bir şey də yoxdur, amma dinlədiklərim də var. Nisbətdə yəni, kişi müğənlərdən deyin, qadınlarda biləm. Kişilərdə də qısqançlıq var birbirinə, qadınlarda ümumiyyətlə çoxdur. Kişilərdən deyil, eləmiyor. Amma yox, qadınlara da qulaq asıram axı mən. Xanımları da dinləyirəm, bəyləri də dinləyirəm. Kimləri də? Yəni, çoxdur. Mən adlarım, bax, indi desəm adlarını saysam... Yəni, həqiqətən dinləyirəm, ha, Fərdə? Mənə də soruşsalar ki, tutalım, hansı stand-upslara baxırsan, deyəcəm, baxıram, hamısına baxıram. Konkret kimə baxırsan? Yox, indi mən ad çəkmək istəyəm. Bu cavab məni qanə eləmədi, çox soru qaydəsin. Bəli. Sevgi ilə bağlı çox mahnılarımız var. Sizin üçün sevgi nədir ümumiyyətlə? Çox maraqlı, bir xanımın dilindən eşitmək. Buradakı adam adı çəkmək lazım deyil. Yox, yox. Tam olaraq duyğuları. Hər kəs sevgini bir başqa cür başa düşür. Mənim üçün sevgim yaşamaqdır, xoşbəxt olmaqdır, üzün gözlərin gülməsidir. Nə bilim, bir qadın sevərsə daha da gözəlləşər, daha da xoşbəxt olar. Sevgisiz xanım kişilərə də aiddir. Ümumiyyətlə, xanım əgər o sevgini görməsə, hiss etməsə, sevməsə, bilirsiniz necə, o gül olur, qalır-qalır belə solara. Solur, bəli, solur. Həmin xanımda da o sevgi olmasa, o gül kimi sola bilər. Amma istənilən halda sevgi mənim üçün şəxsən hər şeydir. Hər şey. Ümumiyyətlə, yerişindən tutmuş, oturuşundan... Baxın, mən bir söz deyim. Hər şey, sevgi olmasa, siz nə veriliş ərsəyə gətirə bilərsiniz, nə mən mahnı ifa edə bilərəm, nə gözəl görürəm. Yəni, bunlar hamısı sevgi tələb edir. Bəli, bəli. O mahnıların içində ünvanlı həsr olunan kimsə var, yəni kiməsə... Özünüz mahnı yazırsınız, yoxsa siz oxuduğunuz mahnıların içində düşünərək? Mən ümumiyyətlə, çox mahnılarım belə deyək də, hansısa tam olmasa da içindən, məsələn, belə deyək də, ya nəqarətindəki sözlər, ya bəndində olan sözlər
birbaşa mənə toxunur, ya mənim həyatımla bağlı olur. Belə yani, hallar. Düşünüb oxuduğunuz adam var o mahnının içində, yəni mahnılarının arasında. Yəni hal-hazırda indi yox. İndi yox da, amma əvvəl olubdu. Əlbəttə mən insan deyiləm. Əlbəttə ki insansın. Axı mən insanam. Mən istəyirəm, sən öyrətdin sən mənəni illər sonra. Yəqin ki, bu yaxınlarda onu oxumamış seçərdə. Yox, axılı yaxınlarda... Axılı dəfə nə vaxt oxumuşsun? Bəlkə də bir il yarım... Yox. İl yarım haradasa, kifayət eləyir. İl yarım kifayət eləyir ki, yenidən biz o mahnını eşidək. Necə oxuyacam onu? Uzun illərdən sonra sən öyrətdin sən mənə. Yenidən Rahidə xanımın ifasında. Ah, da... Gözlerimin yaşını gizlin silmeyi sen öğrettin sen bana sen öğrettin sen bana sen öğrettin sen bana harda düğün düşürdün arzuları. Paralara getdim. Getdi sən. Əslində mən də getdim. Ay, vallahi getdim yəni. Başqa oxumaq istədiyiniz var mı canlı musiqi? Canlı. Canlı istədiyiniz. Ümumiyyətlə, xarici musiqilərdən bizim olmayan hansıları sevirsiniz? Xarici musiqilərdən? Yəni, türk olsun, rus olsun. Mən türk, ümumiyyətlə, türk mahnılarını çox sevirəm. Mahnılarını sevirsiniz? Çox sevirəm. Sevirsən, hə. Amma hə, çox sevirəm. Sizi özüm təklif eləmişəm. Yenə də sizinlə danışıram. O illərin o bəli, bağlantısından bir dəl gəldi. Çox sevirəm, amma lazımdırsa bəlkə oxuyaq. Əlbəttə bir, oxuyaq. Rahidə Baxışovadan canlı ifalar gəlir Onqat Şovda. Baxdım hər yerdə izin duruyor. Ben seni düşünmək İstemesem de bana her şey seni hatırlatıyor. Hatıralar sarmış dört bir yanımı. Baktım her yerde yüzüm duruyor. Ben seni düşünmek istemesem Rahidə əzizim, səndən bir şey də xahiş edəcəm. Buyur. Bir neçə qonağımız da bunu test eləmişik və çox uğurlu alınıb. Və bilirəm ki, sənin özündən də bu gözlənilməz olacaq və çox maraqlı bir şey olacaq. Aha. Yəni, indiyəkin, bəlkə də Rahidəni artıq tanıyırlar illərdir, musiqilərini dinləyirlər. Oturuşu bəlli, duruşu bəlli, baxışı bəlli, gözəlliyi bəlli. Amma bu şey mən biləm, səndə də ilk dəfə olacaq. Eləsən, əl olar. Baxım mən. Bu qala, daşlı qala, bizim dünyaca məşhur Çeki Afrikan. Onlar da oxudular yəni. O qədər sevimli mahnımızdır bizim. Bəli. Bu mahnını üç dilə tərcümə eləmişik. Aha. Qırğızca, Almanca və Fransızca.
bu üç dildən birini seç, o mahnını əvvəldə yenə də başlaya bilərsən bizim öz dilimizdə, ana dilimizdə və sonra keçid alırıq növbəti dildə oxuyacağıq. Görüm alınacaq məndə. Hı-hı, alınacaq. Yox, yəni Azərbaycan öz mahnımızı bilirəm, amma qırğızcanı. Öz dilimizdə hamımız əzbər bilirik. İki sətir özümüzə kömək üçün, rahat olsun deyə. Sonra keçid alırıq qırğızcaya. Aha! Rahidə Baxışovadan bu qaladaşlı qala qırğız dilində. Dağlara çan düşəndə, bülbülə qəm düşəndə, ruhum bədənində oynar, yadıma sən düşəndə. Dağlara çan düşəndə, bülbülə qəm düşəndə, ruhum bədənində oynar, yadıma sən düşəndə. Bu qaladaşlı qala, çınqılı daşlı qala. Mən səni təbrik edirəm ki, sənə kompleksi qırdın. Bunu sən elədin, Fərdə. Rahidənin həyatından kitab yazılsaydı, adını nə qoyardı? Vay. Kitab hazırdı, bütün hər şeyi danışmışsan, yazılıb, roman şəkilində və onun deyilər üz qabığına adı siz seçin, yəni. Tezliklə satışda məsəl üçün. Kitabın adını qoyardım, Güclü Qadın. Çünki nəyə görə, Fərdə, insan həyatda bilmir ki, onu nələr gözləyir, o nələrlə üzləşəcək, nələr yaşayacaq, xoşbəxt olacaqmı, ayrılıq olacaqmı. Yəni, bir qadın olaraq, mən də özümdən danışıram da, bir xanım olaraq mən çox-çox şeylərə belə... Necə isə deyim, ayaqlarımı vurdum yerə, öz ayaqlarım üzərində dayandım. Mən özüm-özümə həmişə deyirəm ki, və qururla deyirəm ki, Rahidə, sən çox güclü xanımsan, həqiqətən. Mən bunu belə-belə yerə demirəm. Məni tanıyan yaxınlarım bilir ki... Ümumiyyətlə, məncə qadın-kişi fərqi yoxdur, güçsüz insan var yəni. Özündə güc, problem hamı da var yəni. Amma problemi olan adam elə düşünürsə ki, bu ancaq məndədir. Yox, əlbəttə biz insanıqsa... Ən azından açmaq ki, dünyada neçə milyon, milyardla bəlkə problemli insan var. Doğru, doğru. Birisə o problemləri çözməyi tapmaq lazımdır. Tapmaq lazımdır, bəli. Və tapdınsa onun problemini... Çox gözəl bir söz var, həyat davam eləyir. Əlbəttə davam eləyir. Sən olsan da olmasın da, çalış o axının içində ol. Doğru, doğru, doğru. Və irəli getmək lazımdır. Yəni, kitabın adı olacaq Güclü Qadın. Süper. Bəs xarici filmlərdə hansını da oynamaq istəyərdin? Xarici filmlərdə bir çox rolları oynaya bilərəm. Amma biz sənə xəbər eləmədən səni üç filmdə oynatdıq. Doğrudan. Baxaq bir dənə. Baxaq. Titanika kimi sən oynamışsan, yəni xəbərin yoxdur. Yaxşı, xəbərim yoxdur. Və Titanik. Maraqlı idi. Çox gözəl, çox maraqlı.
çox maraqlı idi. Əla, mən alqışlayıram sizi. Qismət olsun. Qismət olsun, çəkiləsiniz. İnşallah. Komediyalara münasibət nədir? Özün təklif edəmsən, Fərda, sizi imizi yığışdırıq, veririk, qutarırıq. Komediyalara münasibətin necədir? Komediya normal. Yəni çəkilərsən xarakterə görə, yəni yatımlıdır. Baxır da, yəni baxır da. Ssenariyə baxır. Hə, ssenariyə baxır. Ümumiyyətlə film də olsa, belə deyək də, tamaşa da olsa, nə bilim, mütləq ssenari çox önəmlidir mənim üçün. Qismət olsa mənim özüm bir film ərsəyə gətirəcəm. O filmdə hə, mən sənə təklif göndərərəm. Mənimdən dəvətnamə yox. Deyəcəm sən Fərdə, dəvətnamə. Yox, yox, bu dəvətnamə nəzərdən olmur. Çağıracağam. Oturacaqsan, rolu verəcəm. Oynayacaqsan, xoşuma gəlsə, ümumi komandada bəyənsə çəkilərik. Sağ ol ki, gəldin. Sən sağ ol, sağ ol Fərdə. Sən də bu qədər pozitivliyi var. Oldu. Düzdür, azı oldu. İndi başlamışdım. Əslində az deyil, yarım saada yaxındır biz bir yerdəyik. Çox sağ ol, çox gözəl oldu veriliş. Sizə də təşəkkür edirəm. Yaxşı təəssüratlarla ayrıldığınızda, xoşbəxtlik bütün komanda adından. Sağ olun, çox sağ olun, təşəkkür edirəm. Həmşə səhnələrdə ol, əzizim. Çox sağ ol, Fərdə. Yeni-yeni layihələrlə və bacardıqca Rahidənin görünməyən tərəfləri, hansı ki var, istər fikirləri ilə, istər iddiası ilə, istərsə də başqa istedadları ilə çalış həmşə səhnədə qalın. Çox sağ ol, çox sağ ol, Fərdə.